Çalışın qardaşlığın qədrini, qiymətini bilin. Yəni çalışın bir-birinizə qarşı qəlbiniz saf olsun. Bir-birinizə qarşı aranızda sevgi olsun. Hər kəs xata edir. Xatasız insan yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Kullu bani adam xata. Ve xeyrul xata'in et-tawwabun." Bütün adam övladı xətakardır. Və ən xeyirli xata edənlər tövbələr. Siz bir kəndçisiniz, bir yerdəsiniz. Mümkün deyil ki, siz qardaşların aranızda bir-birinə qarşı xoşa gəlməyən şeylər olmasın. O dəqiqəsi bir xatanızı götürüb başqa qardaşın yanına gedib gözdən salmayın onu. Gedib onun, belə deyək, orucu deyəcəm, torbasını tikməyin. Qardaşın eybini orada burada danışmayın. Əgər sadiq oğlansansa, sadiq müsəlmansansa, get qardaşıma gördüyün xataya qolundan tutub nəsihət eləyin. Və o adamın xatasını islah eləyin. Və çalışın müştərək şəkildə bir-birinizin qədrini bilin. Siz bilirsiniz, subhanallah, yoldakı reklamlar, televiziya, qazet, jurnal, internet, nə qədər media vasitələri var ki, insanı haqdan azdırır, zəlalətə aparır. Bu qədər fitnənin qabağında insan tək başına çıxacağı da yoxdur. Ona görə müsəlman qardaşı ilə güclüdür həmişə. Siz çalışın, bir-birinizin qədrini, qiymətini bilin, bir-birinizə önəm verin. Aranızda ziyarətləri, gediş-gəlişi, səmimiyyəti çoxaldın. İxlasla.com saytı tərəfindən təqdim olundu.